böhran vəziyyətlərində idarə etmə mərkəzinə Cəlilabad rayonunun Fətulla Qışlaq kəndi yaxınlığında mürəkkəb, relifli, dağlıq ərazidə yanğın olması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyindən bir qaza verilən məlumata görə Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri yanğın söndürmə işlərinə cəlb edilib. İlkin məlumata görə 1 hektar sahədə quru ot və kol-kos yanır. Hazırda yanğın söndürmə işləri davam etdirilir.